Azərenerji Açık Səhmdar Cəmiyyəti tərəfindən keçirilən tender müsabiqəsinin qalibi ATLTech MMC olub. Ekonomi İnfonun məlumatına görə ATLTech Azərenerji, quruğu və vətənnüklüklərin məlumat bazasının yaradılması, vahid mərkəzdən nəzarət edilə bilmək idarə edilməsi sisteminin satacağı və qarşılığında 778.800 manat alacaq. Məlumat üçün qeyd edək ki, şirkətin rəsmi veb saytında qeyd olunur ki, 2 həmtəssizçidən biri Fövqəladə Hallar Nazirinin birinci müavini general-letenant Rafail Mirzəvin oğlu Rəşad Mirzəyvdir. Rəşad Mirzəyv 88-ci ildan adan olub, şirkət təsis olunduğunda 25 yaşlı olub. Mirzəyv öz şəxsi bloqunda qeyd edir ki, ATEL qrupunun təsisçisi və icraçı direktorudur. General oğlunun fəaliyyəti ilə bağlı maraqlı məqamlardan biri də odur ki, onun təsisçisi olduğu ATEL Dəxm MMC atasına yüksək vəzifə tutduğu Nazirlik tərəfindən keçirilən tenderlərdə qalib olur. Ümumilikdə ATELTEX MMC Fövqəladə Hallar Nazirliyi tərəfindən 2021-2022 illərdə keçirilən ümumi dəyəri 2 milyon 202 min manat olan 7 tender müsabiqəsinin qalibi olub.